Va aleykum salam ve rahmetullahı ve berekatu. Bir hadis paylaşılıb, hadisin şərhi soruşulur. Ki həmin hadisdə Allahın Resulü sallallahu alayhi ve sallam buyurur ki: "Dininizdən itirəcəyiniz ilk şey əmanət olacaq. Ən axırıncı şey isə namaz olacaqdır." Bu hadisin şərhi nədir deyə sual verilmişdir. Sualın cavabına gəldikdə Elhamdülillah vahde. Və səlatu və səlamu alə men lə nəbiyyə bə'də əmmə bə'd. Təəllü müslümənlər. Bu hədisin şərhinə keçməmişdən öncə bu iki xislət barəsində bilək ki, bu dinimizin varlığını saxlayacaq iki mühüm xarakter davranışıqdır. Biri əmanət bir i namaz. Bir insanda namaz yoxdursa, dini yoxdur. Buna şək yoxdur ki, onun dəlillərinə də toxunarıq. Və bir insanda əmanət yoxdursa, onun dini yoxdur. Əmanət etibar deməkdir. Əmanət hüqumən deildir. Bir insana bir şey veriblər, onu saxladın. Etibar. Yəni bir müsəlmana ətrafındakı nə qədə etibar edir nə qədə inanır ki o mənim namusumu dinimi var dövlətimi sirrimi dağıtmayacaq subhanallah bu günün ən böyük balasıdır bu yəni həqiqətən də bu insanlardan qaldırılıb bu qalıbsa qalıbsa yalnız möminlərdə qalmışdır biri birinə etibar etmək daha bu insanların böyük kütləsində itib getmişdir. Çünki bu nəsihət ilə öyrətməklə öyrəniləsi bir şey deyil. Bu yaşanılması bir xarakterdir. Bunun sahibi yalnız Allahdan qorxan birisi ola bilər. Əks halda bunu kimisə qorxutmaqla və yaxud da ki kimisə öyrətməklə ona etibarlı ol bir şeyini öyrətmək olmaz. Bu yalnız insanın iç duyğularında içində var olan bir e, şərəf olmalıdır ki, insanda etibar olsun. Sir saxlamaq kimi, namusu qorumaq kimi, başqasının malına, canına təcavüz etməmək kimi duyğuları içindən yox etmək. Bəli, hədisin şərhinə gəldikdə, əvvəlan hədis Omar ibn Khattab radiyallahu anhu tərəfindən rivayet olunmuşdur. Hədisi İmam Beyhaki və Təbərani rivayet etmişlər. E, Hədisə bəziləri hasən və bəziləri isə sahih demişdir. Ona görə də hədis mötəbərdir. Hədisə İmam Albani e, 2575 saylı hədis olaraq Camiu e, e, Sahih Zamida qeyd etmişdir. Hədis səhihdir, dəyərli müsəlmanlar. Hədisin mətni belədir: Allahun Resulü sallallahu alayhi və sallam buyurmuşdur ki: "Əvvəl ma yufqadu min əddin al-amana və axir ma yufqadu min əssalah." Dindən ilk qaldırılacaq, yox olacaq bir şey əmanətdir və dinən an son qaldırılacaq, yox olacaq, gedəcək bir şey namazdır. Deməli, əmanət və namaz bir gün bunlar dindən gedəcək. Yəni din gedəcək deməkdir bu, dəyərli müsəlmanlar. Əmanət o qədər önəmli bir şeydir ki, Allahın Resulü sallallahu alayhi və sallam buyurmuşdur ki, la imana liman la amanata la ve la dina liman la ahde le. emaneti olmayanın imanı yoktur ahdine vafa etmeyenin dini yoktur bu hadisle sahih senedi ile rivayet olunmuştur Etteberani hadise Hasan demişti. Bəli. Deməli bir insanın əmanəti yoxdursa, əmanət nədir? Yəni etibar. Etibarı yoxdur. O insanın imanı yoxdur deməkdir. Yəni bir insana müsəlmanlar söz deməyə etibar etmirsə, deyirsə ki, yo, buna etibar yoxdur. Desəm sözü saxlamaz. Bunu müsəlman düşünürsə, başqa bir müsəlmansın. O zaman həmin müsəlmandan iman yoxdur deməkdir. Bu hədis İndi iman yoxdur, yəni müsəlman deildir demək deyil. İman biz bilirik ki, dərəcə etibarı ilə din ölçüləndə birinci İslam, sonra iman, sonra ihsan gəlir. Deməli, bu iman dərəcəsində deyil o şəxs. Əgər ona etibarı yoxdursa. Məsələn, kimsə onun namusunu ona etibar etməyə inanmırsa, yəni haqlıdır inanmır. Ha, ola bilər ki, bir insan var. Məsələn, qısqancılıqda həddini aşıb e, o qədər qısqancdır ki, zülm edir ailəsinə və dostlarına. Ondan işimiz yox. Yəni normalda, yəni belə bir şey edən şəxs deyil. Yəni normalda qeyrətli birisidir və ona insan etibar edər ailəsini. Zaten ailə necə etibar edilir? Yəni hadisədir. Yəni insan düşünür ki, mənim başıma bir iş gəlsə, bu şəxs mənim namusumu qoruyar. Namusuma Dil uzatmaz, namusun barəsində bir söz danışmaz. Hə, bax o şəxsdirsə, deməli o şəxs möməndir. Ki müsəlmanlar, möminlər onun barəsində bu düşüncədadırlar. Etibar edirlər. Söz danışanda bilirlər sözü çıxartmayacaq ağzından. Gözü ilə bir şey görsə, getdiyi evdə onu heç vaxt başqa yerdə danışmayacaq. Ona əmanət versən qoruyacaq, saxlayacaq. Hə, bax o şəxs möməndir. Bax belə şəxs Allahın və Rəsulunun sevdiyi şəxsdir. Amma o şəxsdəcə bu xasiyyət qalmayıb. Məsələn pul vermirlər. Niyə deyil ona pul veriməli deyil. Saxlaya bilmir. Verirsən yeyir. Hə, bax o problemdir. O deməli o şəxs əmanəti itirmişdir, etibarı itirmişdir. Baxın, etibarı itirmək qardaşlar. Kimimiz də ola bilsin bu günə qədər bu xasiyyətdə olmuşuqsa bax bunu həmin yerə qoymaq lazımdır. Etibarlı olmaq lazımdır. Sənə inanılmalıdır. İnanılmalıdır. Bax bu etibarı qorumaqdır. Allahın Rəsululu sallallahu alayhi və sallam ümmətdən birinci bu qalxacaq. Bu artıq doğrusunu Allah bilir. Məncə qalmışdır. Artıq bu etibar itmişdir. Çünki bu etibar çox dar çərçivədə qalıb. Çox dar çərçivədə. Allahın Resulü sallallahu alayhi ve sallam səhih sənədilə rivayet olunmuş hadisdə buyurmuşdur ki: "El-mu'minu men eminehunnas ala dima'ihim ve amwalihim." Mümin o şəxsdir ki, insanlar demədi müminlər ha, insanlar ondan ona qarşı mallarının və canlarının qorunmasına əmin olarlar. Yəni insan bilər ki, bu bizim ailəmizə təcavüz etməz, övladımıza, varımıza, dövlətimizə təcavüz etməz. Malımızı, canımızı məhv etməz. Hə, bax bu möminin xarakteridir. Və təəssüflər olsun ki, bu ilik ümmətdən qaldırılacaq. İşlərdən biridir və sonun sonunda isə Allahın Resulü sallallahu alayhi və sallam namazın qalxacağını demişdir ki namaz qalxacaq. Namaz da elə bir ibadətdir ki, dərli müsəlmanlar namazı olmayan bir şəxsin o oh, müsəlmandır mı, müsəlman deyilmi bu barədə geniş e, söz vardır. E, yəni güclü olan görüşdür ki namaz qılmayan müsəlman deyil. Namaz qılmayanın cəhənnəm əhli olmasına heç ixtilaf belə yoxdur. Çünki buna ayə vardır. Heç ayədən sonra bizə hansısa aləmin sözü lazım deyil. Ayə vardır ki, cəhənnəm əhlindən soruşacaqlar, siz niyə bura düşdünüz? Onlar deyəcək ki, biz namaz qılanlardan deyildik. Deməli, namaz qılmayan cəhənnəm əhlidir. Hə, ixtilaf buradadır. Bəzi elm adamları deyir ki, bir gün xilas olma şansı var. Amma bəzi cahillər, murciə etiqadlı insanlar isə bu sözü əsas götürüb deyirlər ki, ə, namaz qılmayan müsülmandır kimi və ya xodda ki, namaz qılmır qılmır da filan, yəni ona sanki bərat qazandırırlar. Halbuki namaz qılmayan müsülmandır deyən bizim elm adamlarımız, yəni 4 imamdan 3ü İmam Abu Hanifa kimi, İmam Malik və İmam Şafey kimi imamlarımız bunlar deyir ki, yəni əbədi olaraq cəhənnəmdə qalmaz. Bir gün çıxar cəhənnəmdən. İndi bir müsəlman, hə, bir gün çıxacağam cəhənnəmdən. Yəni 3000 ildən sonra, 5000 ildən sonra, bunu Allah bilir. Hə, bir gün xilas olacağam deyib 30 illik ömrə sabr etmir. 30-40 il səbir edib namazlarına davamlı olmur. Min illərdən sonra cəhənnəmdən çıxaram şansı ilə namazı tərk edən insan nə bədbaxt adamdır. Həmin insana bəraət qazandıran nə bədbaxt adamdır. Kim olursa olsun. Bu adama bəraət qazandırırlar. Bu 50 illik ömründə səbr edib namazı vaxtı vaxtında qılmayıb da Neçə min il yanandan sonra axır çıxacağam düşüncəsi ilə yaşayan nə zavallı adamdır o. Ona görə də, yəni dəyərli müsəlmanlar, bu mövzunu biri danışanda, aha, bu dedi ki, namaz qılmayan kafirdir, bu deyəsən xvarizdilidir, deyəsən bu təkfirçidir. Dəyərli insanlar, həmin o sözü deyəni müzakirə etməmişdən qabaq bir özünüzə baxın. Bu sözü deyən insan bir özünə baxsın. Görsən nə deyirsən. Görsən xalqımıza, övladlarımıza necə bir fətvanı yanlış məlumatı çatdırmaqla insanları namazdan uzaqlaşdırırsan, etibardan uzaqlaşdırırsan. Sən o insanları qorxut. Allah Subhanahu va taala öz rəsulunu ilk dəfə dəvətə göndərəndə dedi: "Qorxut cəhənnəm ilə, alov ilə. Qorxut" dedi. Sən isə arxayincilik verirsən və sonra da güya mərhəmətlisən, sevimlisən. Xeyr, sən insanları qorxutmadın. Halbuki dəvətçinin borcu qorxutmaqdır. Və anzir, anzir, munzir deyirlər nəbilərə. Munzir, munzir nədir? Qorxudan. Nazərə söz ismim nazələnin ismi failidir. Qorxudan Sən qorxutmursan, sən arxayin edirsən, rahatlıyırsan. Rahatlama. Cəhənnəm var qabaqda. Kim rahatlıyırsan? Və yaxud da ki, o insanın kimə qarşı gətirirsən sən? Allah'a qarşı mı? Subhanallah. Mülkün sahibi Allah gəlib onunla söhbət edəcək. O namaza gəlmir. Sən isə ona hələ də ümid verirsən. Vermə ümid. Vermə. Nə deyərlər səhakkında desinlər. Ümid vermə. Dərlü insanlar. Bu ümmətdən itiriləcək 2 möhtəşəm, böyük, çox böyük olan davranışıqdır. Biri etibardır, biri namazdır. Gəlin biz biz olaq. Bu 2 məsələni daha çox qoruyaq. Etibarımızı və namazımızı. Walilmu inda Allahu Taala baakhiru da'wana anil hamdu lillahi rabbil alamin. Assalamu alaykum. ورحمه الله وبركاته